Anam, qardaşım, bacım orada şəhid olubdu. Anamın meydini 3 gündən sonra götürmüş beşədən. Qardaşım da onun qucağında olubdu. İndi hal-hazırda o Binəqədi rayonunda yaşayır. Xocalı faciəsi zamanı gəldik Ağdama, birinci Bakıya gəlmədik. Biz 40 gün qaldıq Ağdamda. Ondan sonra gəldik Xındırıstan, Ağdam rayonu Xındırıstan kəndinə. Yəni anam orada dəfn eləyəndən sonra gəldik Ağdam rayonu Xındırıstan kəndinə. Çünki Ağdam şəhəri işğal olmuşdu. Də atırdılar, orada heç kim yox idi. Biz Ağdam rayonunun Xındırıstan kəndində qaldıq, məişət evində. Ondan sonra elə bil ki, atamın anası qoca idi. Da orada yaşaya bilmirdi, atırdılar, o kəndə də atırdılar. Gəldik biz şeyə, Pirşağıya, Qızılqum sanatoriyasına, orada bizə ev verdilər. Ondan sonra da orada biraz şərait yaxşı olmadı, atam xəstə oldu, atamın anası qoca idi, orada yaşaya bilmədik. Gəldik burada elə məskunlaşdıq. Biz vətən həsrəti ilə çox çətinliklər çəkmişik. Anamızın, qardaşımızın, bacımızın şəhid olmağına çox əziyyətlər çəkmişik. Mənim bu qardaşım 1992-ci ildə Xocalıdan çıxan zaman anam şəhid olmuşdu. Bizim başımız onu bastırmağa, dəfn eləməyə qarışan vaxtı bunu Ağdamın körpələr evinə qoymuşdular. Bu Həsənov Eldayaq, Eldaroğlu. Orada o vaxtı, həmən zaman elə bil ki, Ağdam şəhərinə atırdılar. Orada mənim bu qardaşımı o körpələr evindən, o saxlanan yerdən götürüb Beyləqan rayonu aparmışdılar. Biz onu çox axtardıq, çox soraqladıq. Allah ölənlərə rəhmət eləsin, mənim rəhmətli atam onu getdi, İmişli rayonundan tapdı getdi. Bu de bu nişanı ilə. Bu bizim evdən, Xocalıdan bizdə qalın bizə budur. O da uşağın başında qalmışdı, bu nişanı ilə tapdılar. Xocalıdan gələn ailə üzvlərimizin qardaşımdır, bacımdır, öz uşaqlarımdır, yoldaşımdır. Atam şəhid, rəhmətə gedibdi, atamın anası rəhmətə gedibdi. Yəni qalan bacımdır, qardaşlarımdır, bir də mənim, bir də uşaqlar. Hamımız düşünürük ki, Xocalıya qayıdacaq. Sevincimizin də hər bir hüdudu yoxdur. Ermənilər orada olsa biz orada yaşaya bilməliyik. Biz istəyirik ki, ermənilər Dağlıq Qarabağdan çıxsın, geçsin. Bizdə kimi yüzlərlə adamı Xocalı faciəs zamanı qardaşı, bayısı, anası, atası şəhid olub, itkin düşübdü. Tək bizim ailədən üç, mənim qardaşım, bacım körpə idi. Mənim bu qardaşım, bu papaq başında qalan qardaşım 40 günlük idi. Möhtərəm prezidentimiz nə desə biz ona gözəl yerlər idi, gözəl torpaqlarımız vardı, gözəl evimiz vardı. Evimiz mənzərəli, Xocalı mənzərəli bir yer idi, gözəl şəhər idi. Evimiz də Xocalıdan, Şuşadan Xocalıya, Xocalıdan Şuşaya keçən yolun üstündə, mağazinin üstündə idi, ən gözəl yerdi idi. Mən Xocalıda olan vaxtı dəmir yolda işləyirdim, dəmir yol istansında tavarını kastır işləyirdim. İndi gedəndə o işlərimizi də davam eləyəcək. Birinci Xocalıya gedəndə qəbristanlığımızı ziyarət eləyəcək. İkinci bir tərəfdən də orada indi nə iş olsa o işlərlə məşğul olacaqdır.